Bu videoda nə izləyirik? Bəylə gəlin rəqs edir, qaynana isə onların yanlarındadır. Əlbəttə ki, qaynana üçün həyatının ən önəmli bir hadisəsidir. Zülmlə, əzab-əziyyətlə, böyük çətinliklərlə böyütdüyü oğlunun xoş gününü görür. Mən düşünürəm ki, oğlunun toyunu görmək hər bir ananın bu həyatda ən böyük arzusudur. Bu ana həyatının ən böyük arzusunu həyata keçirmiş olur. Amma mənzərə olaraq kənardan o qədər də xoş təsir bağışlamır. Xüsusən də əgər bəylə gəlin məhz ikisinə aid bir rəqsi orada ifa edirlərsə, çox yaxşı olar ki, qaynanalar bu şəkildə müdaxilə etməsinlər. Əlbəttə ki, toyda qaynana da rəqs edəcək, bu 100% belədir. Amma bəzi xüsusi məqamlar var ki, o oğulla gəlinə aiddir. Orada onları baş-başa buraxmaq lazımdır. Çünki bəzən həddən artıq çox müdaxilələr o ailənin huzurunu qaçırır, o ailənin xoşbəxtliyinə mane olur. Ona görə də əziz qaynanalar, gözəl qaynanalar, imkan verin ki, oğlunuz öz həyat yoldaşı ilə xoşbəxt olsun. Bəli, o sizin oğlunuzdur, amma həm də başqa bir qadının həyat yoldaşıdır, uşaqlarının atasıdır. Ona görə də həddən artıq nəzarət, həddən artıq müdaxilə ailələrin dağılmasına da gəlib çıxa bilir. Bəli, oğlunuzu siz dünyaya gətiribsiz, siz böyüdübsüz. Həqiqətən anaların haqqı danılmazdı, anaların haqqı ödənməzdi. Xüsusən də oğlunu tək başına böyüdən analar var. Oğlunun həm atası olub, həm anası olub və bu analar oğullarına daha çox bağlı olurlar. Amma əziz analar, gözəl analar, oğlunuz ailə qurandan sonra o tək sizin oğlunuz olmur. Həm də başqa bir qadının həyat yoldaşı olur. Məsələn, bəzən qadınlar yazırlar ki, Könül xanım, yay məzuniyyətində həyat yoldaşımla gəzməyə getmək istəyirəm, qaynanam icazə vermir. Yaxud gəlin var ki, əyninə paltar almaq istəyir, qaynana ilə gedir, onun paltarını qaynana seçir. Yaxud da elə gəlin var, deyir özəl bir gündə, məsələn ad günümüzdə, yaxud toyumuzun il dönümündə həyat yoldaşımla, ərimlə baş-başa restorana getmək istəyirəm, amma baxıram ki, qaynanam məndən öncə geyinib, gedib maşında oturub. Və bu məsələdə əsas öhdəlik, ən böyük iş ərin üzərinə düşür. O ər ailədə elə bir münasibət qurmalıdır ki, ananın öz yeri olmalıdır, həyat yoldaşının öz yeri olmalıdır. Elə bir balansı saxlamalıdır ki, anası ilə həyat yoldaşı toqquşmasın, mehriban olsun. Çünki əziz analar, oğlunuz həyat yoldaşı ilə, gəlinlə nə qədər xoşbəxt olarsa, sizin də üzünüz daha çox gülər. Yəni gəlinlə qaynana arasında olan konflikt ən çox oğula təsir göstərir. Ən çox bundan oğul əziyyət çəkir. Çünki bir tərəfdə anasıdır, bir tərəfdə uşaqlarının anasıdır. Hər ikisinin tən ortasında qalır. Bəzən seçim etmək məcburiyyətində qalır. Amma münasibətlər ailədə elə qurulmalıdır ki, oğul seçim etməsin. Ümumiyyətlə seçim etmək çox yanlışdır. Dediyim kimi ananın öz yeri var, həyat yoldaşının öz yeri var. Və bu cür ailələrdə, xüsusən də qaynana-gəlin münasibətləri normal olmayan ailələrdə oğul həm anadan soyuyur, həm həyat yoldaşından soyuyur, həm ailədən soyuyur. Evdə o qədər davadalaş olur ki, işdən heç evə gəlmək istəmir, başını götürüb qaçmaq istəyir. Ona görə də əziz analar, əziz qaynanalar, oğlunuz ailə quranda onun xoşbəxt olması üçün bir dəstək olun. Bir istiqamət verin, bir yol göstərin, hər zaman böyüklüyünüzü qoruyun, saxlayın. Təbii ki, gəlin də o evə gəlirsə, o qaynananın dəyərini bilməlidir, hörmətini bilməlidir. Amma mən daha çox gəlinlərdən şikayət məzmunlu mesajlar alıram ki, qaynanam imkan vermir ki, həyat yoldaşımla ailə ola bilək, bütün məsələlərə müdaxilə edir, bütün məsələlərə nəzarət etməyə çalışır. Amma oğlunuz artıq ailə qurubsa, demək ki, o uşaq deyil, artıq özü bir ailəyə nəzarət etməlidir. Qarşılıqlı hörmət olarsa, əmin olun ki, bütün münasibətləri də yoluna qoymaq mümkündür.